Əvvəlki videoda Y bərabərdir X kvadratı funksiyasının qrafik üzərində olan xüsusi bir nöqtə üçün toxunanın bucaq əmsalını müəyyən etdik. Gəlin, Y bərabərdir X kvadratı əyrisi üzərində olan istənilən nöqtədə toxunanın bucaq əmsalını tapmaq üçün ümumi bir düstur çıxarmağa çalışaq. Əvvəlcə, funksiyanın qrafikini yenidən çəkək. Bu, Y oxu, bu isə X oxudur. İndi isə əyrimizi çəkək. Bu təxminən belə idi. Əminəm ki, bunu dəfələrlə görmüsünüz. Çünki bu, Y bərabərdir X kvadratı qrafikidir. Gəlin daha ümumi danışaq. Əvvəlcə gəlin törəmənin tərifini yazaq. Burada hər hansı bir nöqtəmiz varsa, bunu X adlandıraq. Hələ ki, ümumi olaraq danışırıq. X nöqtəsində bucaq əmsalını tapmaq istəyirik. Belə bir funksiya tapmalıyıq ki, x verildikdə asanlıqla həmin nöqtədəki bucaq əmsalını tapa bilək. Bunu fx törəməsi adlandıraq. Yəni, x nöqtəsindəki fx funksiyasının törəməsi. Funksiyanın etməli olduğu x verildikdə bu ifadənin qiymətini tapmaqdır. Əyrini burada çəkəcəyik. X verildikdə fx əyrinin qiymətini vermir. Bu, əyri üzərində olan həmin nöqtədəki toxunanın bucaq əmsalının qiymətini verir. Fx-i funksiyada yerinə qoyduqda həmin nöqtədəki toxunanı alırıq. Məsələn, burada 3 qoysaq, toxunanın bucaq əmsalı 6 olur. Bunu əvvəlki videoda görmüşdük. Əvvəlki videoda təyin etdik ki, fx-in törəməsi bərabərdir. Gəlin belə yazaq. Tapacağımız x nöqtəsi ilə ondan bir az daha uzaqda yerləşən hər hansı başqa bir nöqtə arasındakı kəsənin bucaq əmsalıdır. Deməli, kəsənin bucaq əmsalı y üzrə dəyişməmiz, x-dən bir az uzaqda yerləşən digər nöqtəmiz üçün y koordinatı, yəni fx üstə gəl h, çünki x-dən h məsafəsində yerləşir. Bu isə fx-dir. Çıxılsın fx. Bütün bu ifadəni x-in dəyişməsinə bölməliyik. Əgər bu x üstə gəl h-dırsa, dəyişməmiz x üstə gəl h çıxılsın x olacaq. Yəni, bu h məsafəmiz. X oxu üzrə dəyişmə h-a bərabərdir. Beləliklə, bu ifadə istənilən iki nöqtə arasındakı kəsənin toxunanının bucaq əmsalını verir. Biz toxunanın xəttinin də bucaq əmsalını tapa bilərik. Bunun üçün h yaxınlaşır, sıfır şərtinin limitini hesablamaq lazımdır. Beləliklə, toxunanın xəttinin də bucaq əmsalını tapa bilərik. Gəlin bu ideyanı hər hansı bir spesifik hal daxilində tətbiq edək. Fx bərabərdir x kvadratı, yaxud y bərabərdir x kvadratı. Deyək ki, bu, x, x kvadratı nöqtəsidir. Çünki fx, x kvadratına bərabərdir. Bu da digər nöqtəmiz olsun. Başqa rəngdən istifadə edərək yazaq. Bu da x üstə gəl h koordinatına uyğun nöqtəmiz. Bunun üçün isə y, x üstə gəl h kvadratına bərabər olacaq. Bilirsiniz ki, əvvəlki videoda x-in xüsusi bir qiyməti üçün hesablama apardıq. Hansı ki, 3 qiyməti idi. İndi isə ümumi bir formula çıxarmaq istəyirik. Əgər x-in hər hansı başqa bir qiymətini versək, təyin edəcəyimiz ümumi düsturdan istifadə edərək hesablama apara biləcəyimiz daimi bir metod deyək. Məsələn, 7 versəz, sizə onun toxunanının bucaq əmsalının qiymətini deyəcəyik. Və ya mənfi 3 qiymətini versəz, sizə onun da toxunanının bucaq əmsalını deyəcəyik. Bu düstura 100 min qiymətini versəniz belə, hər hal üçün keçərli olacaq. Elə isə təyin etməyə başlayaq. Gəlin Y üzrə dəyişmənin X üzrə dəyişməyə nisbətini tapaq. Y-in dəyişməsi bu nöqtənin Y-nin, yəni x üstə gəl h-ın kvadratıdır. Bu nöqtənin Y koordinatı.
Bu təxminən burada yerləşir. Dedik ki, bu x üstəgəl h kvadratıdır. Bunu x qiymətini funksiyada yerinə qoymaqla tapdıq. Deməli, y x üstəgəl h kvadratına bərabərdir. Bəs bu nöqtədə y nəyə bərabərdir? Fx bərabərdir. Deməli, fx bərabərdir x kvadratı. X-i funksiyada yerinə qoysaq, bu nöqtə üçün y-i x kvadratı olaraq əldə edirik. Deməli, burada çıxılsın x kvadratı yazırıq. Bu, y-in dəyişməsidir, hansı ki, bu məsafədir. Törəmənin tərifi ilə əlaqələndirsək, burada yazılan mavi hissə bununla eynidir. Sadəcə, funksiyamızı açaraq yazırıq. Fx bərabərdir x kvadratı olduğu verilib. Burada sadəcə x bərabərdir x üstəgəl h olduğu hal üçün əvəzləmə aparırıq. Əgər burada a verilsəydi, a kvadratı yazardıq. X-in yerinə x üstəgəl h qoyduğumuz üçün burada x üstəgəl h kvadratı yazılır. Bu yaşıl ifadədə surətin sağındakı hissə ilə eynidir. Y-in dəyişməsinə baxdıq. İndi isə bunu x-in dəyişməsinə bölək. Əgər x üstəgəl h və bu x-dirsə, o zaman dəyişmə h-a bərabər olacaq. Bu h-ı necə aldığımızdır. Deməli, bu ifadə iki nöqtə arasındakı kəsənin toxunanının bucaq əmsalıdır. Buna kəsənin bucaq əmsalının ifadəsi də deyə bilərik. Burada bu nöqtənin bu nöqtəyə yaxınlaşdığı haldakı limitini təyin etməliyik. Bu toxunan xətti olur. Biz h yaxınlaşır sıfır halı üçün limiti hesablayırıq. Bu da f(x)in törəməsinə bərabərdir. Əldə etdiyimiz ifadə ümumi düsturun f(x) bərabərdir x kvadratı funksiyası üzərində tətbiqidir. Çünki verilmiş funksiya f(x) bərabərdir x kvadratı funksiyası idi. Biz onu ümumi düsturumuza tətbiq edib f(x) əvəzinə x kvadratı, f(x) üstəgəl h əvəzinə x üstəgəl h kvadratı yazdıq. Gəlin bu limiti hesablamağa çalışaq. Deməli, bu ifadə bərabər olacaq. Limit h yaxınlaşır sıfıra. Rəngi dəyişib yazaq. X kvadratı, üstəgəl 2x h, üstəgəl h kvadratı. Daha sonra x kvadratını çıxırıq. Bu, müxtəsər vurma düsturunun açılışı idi. Daha sonra isə surəti h-a böldük. Gəlin ifadəni sadələşdirməyə çalışaq. Burada iki ədəd x kvadratı var və onlar ixtisar gedir. İndi isə gəlin həm surəti, həm də məxrəci h-a bölək. F törəmə x bərabərdir. H-a böldüyümüz üçün 2x üstəgəl h qalır. Limit yazmağı unutduq. Limit h yaxınlaşır 0. H-a böldüyümüz üçün 2x üstəgəl h qalır. Əvvəlki videoda x bərabərdir 3 şərti üzərində hesablama apararaq 6 üstəgəl delta x cavabını almışdıq. Burada yerinə qoysaq, 6 üstəgəl h alınır. H yaxınlaşır 0 şərtini hesabladığımız üçün buradakı h-ı silirik və yalnız 2x qalır. Əgər fx bərabərdir x kvadratı olarsa, fx-in törəməsi 2x-ə bərabər olacaq. Deməli, qaydanı izah edərək bunu daha da aydınlaşdırdıq. Artıq istənilən x qiyməti üçün cavabı asanlıqla tapa bilərik. Fx-in törəməsi düsturu bizə həmin nöqtədəki toxunanın bucaq əmsalını verəcək. Gəlin bunu çəkək. Gördüyümüz kimi, istənilən nöqtədə toxunanın bucaq əmsalını hesablamaq üçün hər hansı ümumi funksiya mövcuddur və təxminən buna bənzəyir. Gəlin müsbət koordinatlar üzərində çəkək. Əyrimiz təxminən belədir.
Bu, fx əyrisidir. Daha dəqiq desək, fx bərabərdir x kvadratının əyrisidir. İndi bir nöqtə götürək. Deyək ki, 7 olsun. Yerinə qoyuruq və kvadrata yüksəldirik. 7-nin kvadratı bərabərdir 49. Deməli, burada 49 əldə etdik. Elə isə koordinatlarımız 7-49 olacaq. Qeyd etdiyimiz funksiya üzərində tətbiq edərək koordinatları təyin etdik. Bəs F7-nin törəməsi necə? O, nəyə bərabərdir? Bayaqki düsturda yerinə qoyaq. 2 vurulsun 7 bərabərdir 14. 14 ədədi nəyi ifadə edir? 14 ədədi x bərabərdir 7 nöqtəsindəki toxunanın bucaq əmsalıdır. Əgər o nöqtə üçün toxunanın xəttini çəksəydik, əyrimiz bu nöqtədə təxminən belə bir xətt olacaqdı. Bu nöqtənin toxunanının bucaq əmsalı y-in dəyişməsi, bölünsün x-in dəyişməsi, yəni 14-ə bərabərdir. Əyrinin 7 nöqtəsindəki bucaq əmsalı haqqında danışırıq. Gəlin, x bərabərdir 2 nöqtəsindəki toxunanın bucaq əmsalını tapaq. X bərabərdir 7 üçün toxunanın bucaq əmsalı 14 idi. Bəs x bərabərdir 2 nöqtəsində necə? Əgər F2-nin törəməsini hesablasaq, bu 2 vurulsun 2, yəni 4-ə bərabərdir. Toxunanın bucaq əmsalının 4 olduğunu taparıq. M bərabərdir 4. Burada M bucaq əmsalıdır. Bəs F0 törəməsi nəyə bərabərdir? F0 bərabərdir 0-dır. 0 kvadratı 0-a bərabərdir. Bəs F0 törəməsi necə? Deməli, 2 vurulsun 0, 0-a bərabərdir. Bu da həmçinin 0-a bərabərdir. Bəs bu nə deməkdir? Bu o deməkdir ki, toxunanın bucaq əmsalı 0-a bərabərdir. Bucaq əmsalı 0 olan toxunan da buna bənziyir. Belə bir şaquli xətt. Bu, doğru görünür. Şaquli xətt, y bərabərdir 0 nöqtəsində toxunan xəttidir. Gəlin, bir qiymət daha yoxlayaq. Məsələn, mənfi 1. Bu, x bərabərdir mənfi 1-dir. Mənfi 1-i kvadrata yüksəldirik. Çünki verilən funksiya x kvadratıdır. Cavab 1 olacaq. Yəni, bu nöqtə. Bəs f mənfi 1-in törəməsi necə? F mənfi 1 bərabərdir 2 vurulsun mənfi 1. Bu da mənfi 2-dir. Bəs bu nə deməkdir? Bu o deməkdir ki, x bərabərdir mənfi 2 nöqtəsindəki toxunanın bucaq əmsalı mənfi 2-dir. Bu xətti qraf üzərində çəksək, belə bir xətt olacaq. Bucaq əmsalı mənfi 2-yə bərabər olacaq.